Azərbaycan Respublikasının təhsili bugün yeni əsrin, yeni minilliyin tarixlərini yaşayır. Bugün məktəblərimizdə qabasın müəllimlər təlim və tərbiyənin keyfiyyətini yüksəltmək üçün əzmlə çalışaraq uğurlu nəticələr əldə edirlər. Şagirdlərin təlim tərbiyəsində Gəncə şəhər orta ümumi təhsil məktəblərinin qazandıqları nailiyyətlər xüsusilə diqqətə layiqdir. Şagirdlərin fiziki, vətənpərvərlik və hərbi vətənpərvərlik tərbiyəsi ümumi təhsil məktəblərində pedagogik kollektivin qarşısında duran ən ümumdə vəzifələrdən biridir. Müxtəlif fənlərin tədrisi prosesində bu tərbiyə şagirdlərin sağlam ruhlu və sağlam düşüncəli insanlar kimi inkişaf etməsində və formalaşmasında mütləsinə rol oynayır. Bu tərbiyənin planlı sürətdə və ardıcıl aparılması orta məktəblərin rəhbərliyi və bütün kollektivin ümumi iş prinsipləri olmalıdır. Üzərinə düşən konkret vəzifələrin icrasında var qüvvəsini əsirgəməyən, bu işə eyni diqqət və ehtiramla yanaşan təhsil işçilərinin məqsədi eyni nöqtədə vətənin gələcəyi üçün layiqli evlat yetişdirmək istəyində birləşir. Bu işin hansı səviyyədə aparılması isə həmin məktəbin bu məqsədə hansı səviyyədə can atmasında və bu işdə atdığı əməli addımların nəticəsindən asılıdır. Uşaqlar, həmişə ana vətənin kəlməsi daima xoşa çəkməlidir. Siz bunu bilirsiniz. Hər birinizin borcudur ki, daima vətənini sevmək, onun hər qarşını qorumaq, xüsusilə də Azərbaycan oğulları bunu daha düzgün başa düşüb bilməlidirlər. Biz fəxr etməliyik ki, biz Azərbaycanlıyıq, Türk canlıyıq. Necə bir şeirdə deyildiyi kimi, eşit ey düşmən çatla, biz Türk qanlı, Türk canlıyıq, Azərbaycanlıyıq. Dədəm Qorqud'dan gəlmiş bu gözəl kəlamlar daima bizi fəxr edərək ən güclü zirvələrə qaldırmalıdır. Tarixin hər səhifəsində Azərbaycan başı açıq, üzü açıq, alnı açıq olmuşdur. Bu bilirsiniz, başı daima başı ucalarda üzü açıq olmuşdur, alnı açıq olmuşdur. O ondan ileri gəlir ki, bu bizim qanımızdan ileri gəlir. Qanımızın sağlığından, vətənə məhəbbətimizdən ileri gəlir uşaqlar. Tarixin hansı səhifəsində baxsaq, orada xalqımızın qəhrəmanlıq nümunələri öz əksini göstərir. Və bu da bizim düşmənlərimizi daima qıcıqlandırmışdır. İstər Xətainin həyatını, istər Cavanşirin həyatını, İstər Tomlisin həyatı bizim üçün bir nümunədir. Amma azadlığımız elə belə əlimizə gəlib çatmayıbdır. Neçə minlərlə şəhidlərimiz bu yolda canlarını qurban veribdir. Son 1989-cu ildən bəri hadisələr isə azadlığımıza gedən yolun ən son damlası olmuşdur. Uşaqlar, qəhrəmanlıq nümunəsi Azərbaycan deyəndə yada düşür. Bütün dünya tarixində kitablarında da bu yerə olmuşdur. Bütün dünya bizi tanıyır. Amma bizim azadlığımıza gedən yolun necə çətin, necə nələrin hesabına olduğunu bilirsiniz. O şəhidlərimizin qanları, canları hesabına olubdur. Bu bizim üçün bir məktəbdir. Amma bundan da əsas bizim üçün bir məktəb olan ümumili liderimizin həyatıdır. Ümumili liderimizin həyatı elə böyük, elə bir məktəbdir ki, həyatının əsas hissəsini, mən deyərdim ki, bütün ömrünü o Azərbaycanın xalqının birliyinə, onun azadlığının möhkəmləndirilməsinə və dünyada tanınmasına sərf etmişdir. Və biz bununla daima fəxr etməliyik. O böyük məktəbi həmişə, hər an yadımıza salmalıyıq. Vətənpərvərlik elə bir şeydir ki, o insanın qanından, canından gəlməlidir. Siz doğrudan da fəxr etməlisiniz ki, əsl Azərbaycan qanı axır qanımızda, Türk qanı axır qanımızda. Böyüdükcə bunu daha da gözəl başa düşəcəksiniz. Tutaq ki, aşağı sinflərdə bunu biraz öyrəndiksə, bir yerdə tətbiq etdiksə, lakin böyüdükcə bunu anlayacaqsınız. Hər ilin o təsiri sizə göstərəcəkdir ki, böyüdükcə sizin şuurlarınız necə böyüyürsə, vətənə məhəbbətiniz də elə böyüyəcəkdir. İstər Azərbaycanda yaşayan, istər balaca bir kənd, Azərbaycanın balaca bir kəndində və yaxud da ki, böyük şəhərlərə gedək. Vaxt gələcək belə olacaqdır. Siz böyük şəhərlərə də gedəcəksiniz, dünyanın müxtəlif yerlərində olacaqsınız. Bu həyatdır, həyatda hər şey ola bilər. Lakin hər yerdə, hər zaman vətənimizin başını uca tutmalısınız. O bizim
yaptı, o çətinliklərlə şəhidlərimizin qanı canı hesabına qazanılmış o üç rəngli bayrağı daima uca zirvələrə qaldırmalısınız. Son illərdə baş verən prosesləri görürsünüz. Cənab Prezidentimiz İlham Əliyevin siyasəti elə bir siyasətdir ki, bu dünyanın bəzi xalqlarını özünüz görürsünüz ki, necə qıcıqlandırır. Siz bilirəm ki, televiziya, informasiya, televiziyada, informasiyalarda kənarda qalmışsınız. Hər axşam, hər birinin o informasiya mənbələrindən dünyada başlayan prosesləri izləyirsiniz. Bəli, o qədər müxtəlif nəzir, cəhətli xüsusiyyətlər olur ki, biz onlara baxanda dünyada öz xalqımıza doğrudan bir dəfə verir, öz prezidentimizə bir dəfə veririk. Fəxr edirik, belə bir dövlətin nümayəndələriyik, belə bir gənc olmasına gəncdir, asan deyil. 22 ildir ki, valla 22 ildir ki, artıq 23 il, 4 ildə, bax, belə müddətdir ki, 89-cu ildən bəri ki, bu keçdiyimiz həyat, bu həyat sizin hələ anadan olmadığınız bir dövrət təsadüf edən bir həyat olubdur ki, bax, bunları siz görməmsiniz. Amma biz bir müəllim kimi o dövrləri yaşamışıq və ona görə də bunu danışmaq bugün bizə mənə görə həm çətin, həm də bir şərəflidir. Vətənpərvərlik və hərbi vətənpərvərlik tərbiyəsi ibtidai sinirlərdə öz startını alır, tarix, ədəbiyyat və s. kimi humanitar fənlərdə öz təməlini qoyur, məktəbdə kənar və sinifdən xaric tədbirlərdə bu hisslər daha da genişləndirilir. Vətənə məhəbbət, dövlətçiliyimizə və dövlətimizə, xalqımıza məhəbbət hisslərinin növrəsi məhz müxtəlif fənd kabinetlərində qoyulur və ən nəhayət, gənclərdə aşılanmış bu hisslərin həyata vəsqə almasında, onların formalaşmasında mühüm amillər olan vətənin müdafiəsinə hazırlıq işi gənclərin çağırışa qədər ki, hazırlıq və fiziki hazırlıq dərslərində öz bitki formasını tapır. Demək, vətənpərvərlik və hərbi vətənpərvərlik tərbiyəsində ilkin tədris proseslərindən başlayaraq burada bütün məktəb kollektivi iştirak edir. Gəncə Şəhər Təhsil İdarəsinin bu sahədə atdığı əməli addımlar təqdirə layiq bir işdir. Şəhərdə deyilən keyfiyyətlərə malik, qarşısında duran vəzifələrin icrasına səy göstərən, zəhmətdən qorxmayan və bunu şagirdlərə də aşılayan pedagoglar çoxdur. Onların bu sahədə işi yüksək səviyyədə qurmasında Şəhər Təhsil İdarəsinin rəhbərliyinin göstərdiyi köməkliyin də çox böyük olmalıdır. Bu işlərin icrasında cavabdehlik daşıyan insanlara köməklik göstərmək və şərait yaratmaqla Şəhər Təhsil İdarəsi bir növ onlara yardımcı rolunu oynayır. Hərbi vətənpərvərlik tərbiyəsi vətənpərvərlik tərbiyəsinin mühüm tərkib hissəsidir. Bu tərbiyənin rejimləri ailədə qoyulub, məktəbdə isə inkişaf etdirilir. Gənclərin ordu sıralarına hazırlığı və orta məktəblərdə hərbi vətənpərvərlik işinin təşkilində çağırışa qədər ki, hazırlıq rəhbərlərinin rolu əvəz edilməzdir. Orta məktəblərdə cəsurlar hərbi idman və turizm, Şahin hərbi idman oyunlarının təşkili və keçirilməsinə devlətimiz tərəfindən daim qayğı göstərdir. Azərbaycan Respublikası Təhsil Nazirliyi və Müdafiə Nazirliyinin tərtib etdiyi qərar, tövsiyə və göstərişlər orta təhsil ocaqlarında işin yüksək səviyyədə qurulmasına yaxında köməklik göstərir. Gəncə şəhər 39 sayı tam orta məktəbin bu sayıda uğurları böyükdür. Təhsə onu demək yerinə düşərdir ki, 1999-2013-cü illər ərzində məktəbin komandası dəfələrlə şəhər üzrə keçirilən yarışların 4 dəfə zona birinciliyinin, bir dəfə isə Respublika turnunun qalibi olmuş. Məktəbin məzunlarının Respublikamızın hərbi lisey və ali məktəblərə qəbul səviyyəsi də böyükdür. Məktəbin 4 məzunu Ali Hərbi Birləşmiş Ümum Qoşun Komandanlıq Məktəbində təhsil alır. 2011-ci ildə məktəbin 8 şagirdi, 2013-cü ildə isə 5 şagirdi Naxçıvanski adına hərbi liseyə daxil olur.
Təhsil və vətənpərvərlik mövzusuna diqqət ilk dəfə Ulu Öndər Heydər Əliyev tərəfindən həyata keçirilmişdir. Ulu Öndər deyirdi ki, təhsil millətin gələcəyidir, gələcək elmli, bilikli insanların çiyini üzərində qurulacaqdır. Və eyni zamanda Ulu Öndərin bir sözü hər bir insan üçün simvol olmalıdır. Mən həmişə fərq etmişəm, bugün də fərq edirəm ki, mən Azərbaycanlıyam. Bunu hiss edən hər bir Azərbaycan vətəndaşı vətənpərvər olmalıdır. Biz bu barədə bir məktəb direktoru kimi, müəssisə rəhbəri kimi mən deyərdim ki, bu barədə çox işlər görülür. Biz 1-ci sinifdən tutmuş 11-ci sinifə qədər bütün şagirdlər arasında hərbi vətənpərvərlik mövzusunda bilik yarışları keçirir və bu barədə onları gündəlik olaraq təlimatlandırır. Xüsusilə bu vətənpərvərlik mövzusuna bağlı işğal olunmuş rayonlarımızın hamısının bir-bir şagirdlərə vaxtı-vaxtında qeyd olunması, bu barədə onlardan sorğuların keçirilməsi bu öndə duran mühüm vəzifələrdən biridir. Bu, hər bir Azərbaycan vətəndaşının borcudur. Biz bunları etməliyik. Mən elə başa düşürəm ki, biz yaxın müddət ərzində, yəni bu vətənpərvərlik hissi şahidlərimizə daha da sürətləndirməklə bu işğal olunmuş ərazilərimizin yaxın müddət ərzində işğaldan azad olunmasında yəni bu barədə mühüm işlər görülür, bu barədə möhtərəm prezidentimizin, Ali Baş Komandanın istənilən vaxtı verilən əmri ilə bu ərazilərin geri qaytarılmasında mühüm rol oynayacaq. Dövlətimiz şagirdlərin təlim tərbiyəsinə xüsusi diqqət yetirir. Bugün həyatımızın bütün sahələrində olduğu kimi, təhsil sahəsində də dəyişikliklərin olması göz qabağındadır. Bu səbəbdən orta məktəblərdə vətənpərvərlik tərbiyəsinin təbliği ilə bağlı aparılan bütün işlər vətənini sevən, onun xoşbəxt gələcəyi üçün canından belə keçməyə hazır olan gənclərin yetişdirilməsində və onların əsl vətəndaş kimi formalaşmasında vacib vəzifələrdən sayılır. Təlim-tərbiyənin həyatla əlaqələndirilməsi də bu işdə böyük əhəmiyyət daşıyır. Şagirdlərin dünya görüşünün, ictimai fəallığının, öz fəaliyyət və təşkilatçılıq qabiliyyətinin bacarığının formalaşmasının artırılması üçün bu şərtə riayət edilməsi vacib pedagoji üsullardır. Orta məktəblərdə fəaliyyət göstərən müəllim və pedagog ordusu bütün mövcud imkanlardan istifadə edərək şagirdləri yüksək səviyyədə maarifləndirməyə və təhsil almağa çağırır. Bu işə bütün var qüvvəsini sərf edir. Məktəbin pedagoji kollektivinin yüksək səviyyədə hazırladığı çoxsaylı tədbirlər şagirdlərdə yüksək vətəndaşlıq şüurunun yaranmasına xidmət edir. Günün tələbinə çevrilmiş vətəndaş tərbiyəsi məktəbdə bu şəkildə aparılan çoxsaylı tədbirlərin təşkilinə təkan verir. Bu, eyni zamanda müasir təhsil sisteminin ana xəttini təşkil etməklə günümüzün vacib məsələlərindən biri sayılır. Vətən haqqında şeylərin, uşaqlar, vətən haqqında zümrüt. Hər qarşı, hər torpağı, hər qaşı özümdən əzizdir mənə vətənin. Firavan günləri hər bir xoş anım, qoy gəlsin həmişə önə vətənin. Saf suyu, havası, dərin zərif gülləri, zirvədə qartalı geniş çölləri. Nə qədər gəzsəm də qürbət elləri, yenə doğma yurdum, yenə vətənin. Bu vətən uşaqlarımız və nəvələrimiz üçün cənnətə çevrilməyə layiqdir. Məndən yəhərimi istəyim verin, atımı istəyim verin. Lakin heç kəs vətənimdən bir qarış torpaq istəməsin, vermərəm. Vətənində ölməyən iki dəfə ölər. Görsünüz uşaqlar, hətta neçə illər Gürsü Dövlət Təhlükəsizlik Komitəsinin sədri, Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi, Azərbaycanın hətta səsini SSR-i bütün SSR-i məkanında bütün dünyaya salacaq bir insan. Siz bilirsiniz ki, o nəinki Azərbaycan bütün SSR-i Ali Səvvətinin sədrinin birinci müavini olubdur. İki dəfə Azərbaycan müstəqil əldə etdikdən sonra Azərbaycan Respublikasının prezidenti vəzifəsini icra etmişdir. Və siz bilirsiniz ki, Azərbaycan Respublikası daimə öz ərazisini mübarizə apararaq qorumalıdır. Gəndi şəhər 19 nömrəli tam orta məktəbinin məktəbdə 800-dən artıq şagirdin
təlim tərbiyəsilə məktəbimizdə 100 nəfərə yaxın pedagogik kollektiv fəaliyyət göstərir. Biz çalışırıq ki, sonra 2013-2014-cü tədris ilində Respublika Təhsil Nazirliyinin, Şəhər İcra Hakimiyyətinin, Şəhər Təhsil İdarəsinin tədbirlər planına uyğun olaraq öz işimizi bu istiqamətdə qurmuşuq və hal-hazırda keçirilən bütün tədbirlərdə məktəbimizin kollektivi, eyni zamanda şagirdlərimiz yaxından iştirak edir. Vətəndaşlıq və vətənpərvərlik tərbiyəsi mövzusunda keçirilən bütün tədbirlərdə məktəbin şagirdləri yaxından iştirak edirlər. Mən deyə bilərəm ki, aprel-may aylarında şəhərimizdə təşkil olunmuş bir neçə müzeylərə şagirdlərimizin ekskursiyası davam edir. Yəni bu hal-hazırda da mütəmadi təşkil olunmuşdur. Heydər Əliyev mərkəzinə, Nizami Muzeyinə, Qala Qapısı kompleksinə, Məsədi Gəncəvi Muzeyinə şagirdlərimizin ekskursiyası hal-hazırda təşkil olunmuşdur və bu istiqamətdə işlər aparılır. Bundan başqa şagirdlərdə vətənpərvərlik, vətəndaşlıq hisslərinin yüksəldilməsi məqsədilə keçirilən cəsurlar, Şahin Hərbi İdman Oyunları yarışlarında bizim məktəbin komandası iştirak edir və mükafata layiq yerlər tuturlar. Vətənin müdafiəsinə hazıran kompleks çoxnöçülük yarışlarında da yarışlarının şəhər mərhələsində məktəbimizin komandası üçüncü yerə layiq görülmüşdür. Bundan başqa biz məktəbdə tədbirlər planına uyğun olaraq hal-hazırda ulu öndərimizin 91-ci illi ilə bağlı şəhər icra hakimiyyətinin, şəhər təhsilləsinin tədbirlər planına uyğun olaraq biz öz tədbirlər planımızı hazırlamışıq və bu istiqamətdə silsilə tədbirlər keçiririk. Son iki il ərzində bizim məktəbdən Naxçıvanski hərbi liseyə iki nəfər şagirdimiz hal-hazırda təhsil alır. Bir nəfər şagirdimiz Tibb Universitetinin hərbi fakültəsində təhsil alır. Bu il 2013-2014-ün tədris ilində də məktəbimizdən 5 nəfər şagird hal-hazırda Naxçıvanski adına hərbi liseyə hazırlanmaq üçün sənədlərini təqdim etmişlər. Bundan başqa məktəbimizdə idmançılarımız da uğurları böyükdür. Yəni respublikada keçirilən sərbəst güləş, kickboxing, karate idman növləri üzrə idmançılarımızın uğurlu nəticələri vardır. Biz bundan sonra da çalışacağıq ki, şagirdlərimizin bu istiqamətdə vətəndaşlıq, vətənpərvərlik tərbiyəsi mövzusunda aparılan işlərə diqqətimizi daha da artıraq. Kəndi şəhərinin digər orta təhsil ocaqları kimi 14 saylı tam orta məktəbdə də gənclərin hərbi vətənpərvərlik ruhunun daha da artırılması yönündə məqsəd yönlü işlər aparılır. Şahin hərbi idman oyunlarının keçirilməsində əsas məqsəd yeniyetmə və gənclərin hərbi vətənpərvərlik tərbiyəsinə diqqəti artırmaq, şagirdləri hərbi idman oyunlarına cəlb etməklə onların ordu sıralarına xidmətə hazırlanmasında kömək xarakteri daşıyır. Bu oyun zamanı şagirdlərdə fiziki və mənəvi tərbiyə formalaşır, hərbi silah və fürsatlarda düzgün istifadə etmək vərdişləri yaranır, onlarda cəlblik, çeviklik, biradərlik və dözümlülük kimi keyfiyyətlər aşılanır. Onlar yarışın mərhələlərindən olan sıra tərbiyə hazırlığında nizam-intizama, komandirlərin əmirlərinin dəqiq və vaxtında yerinə yetirilməsinə yiyələnirlər. Belə elementlərin öyrədilməsi gələcəkdə hərbi xidmətdə olan gənclərimizə böyük fayda verir. Mən Azərbaycan Silahlı Qüvvələri veteranı kimi Gəncə şəhərinin Kəlmüşov adına 14 yıl tam orta məktəbin gənclərin çalışa qədər ki hərbi hazırlıq fənnini tədris edirəm. Tədris etdiyim müddətdə gənclərin hərbi vətənpərvərlik tərbiyəsinin yüksək səviyyədə təşkil olması və qurulması işlərində əlimdən gələni edirəm və edəcəyim də. Hal-hazırda torpaqlarımızın 20% işğal altında olmasına baxmayaraq, o demək deyil ki, biz torpaqlarımızı itirmişik və məğlub olmuşuq və Ali Baş Komandanımızın hər zaman göstərişi olarsa, nə zaman olarsa, biz bugünkü gündə belə gənclərlə vətənin müdafiəsinə qalxmağa həmişə hazır olacaq. Və məktəbdə hərbi vətənpərvərlik tərbiyəsinin yüksəlməsi ilə əlaqədar olaraq, mən qarşıdan
Maya gəlir, Böyük Vətən müharibəsi iştirakçıları ilə veteranlarla görüşlər keçirdi. Bu da hərbi vətənpərvərlik tərbiyəsinə təsir edən amillərdən biridir. Və hərbi məktəblərə, Cəmşid Naxçıvanski adına hərbi liseyə, ali hərbi məktəblərə daxil olmaq üçün, oxumağa getmək üçün gənclərimiz arasında tərbiyə işlərini apardıq. Və hal-hazırda 5 şagirdimiz Cəmşid Naxçıvanski adına hərbi liseyə sənət verməsi ilə əlaqədar olaraq təqdimata getmişlər. Hər il məktəbimizdən hərbi məktəblərə daxil olan şagirdlərimiz var. Onu keçən il adını qeyd edə bilərəm ki, Vəlizadə Səhəli kimi bizim Cəmşid Naxçıvanski adına hərbi liseydə oxuyan şagirdimiz var və məktəbimizin, belə deyək ki, milli qəhrəmanı Samir Xasiyev kimi vətənpərvər qeyrətli olanların adlarını qeyd edə bilərəm. Mən döyüş bölgəsində olduğum o xidmətlərimi, o döyüş, keçdiyim döyüş yollarını haqqında şahidlərimizə tabirat işi aparıram və onları ruhlandıracam və hər zaman vətənin müdafiəsinə hazır olacaq. Düzdür, məktəbimizin hərbi vətənpərvərlik tərbiyəsinin yüksək səviyyədə olmasını təhsil idarəsi nəzərə alıb. Bu il bizim Fövqəladə Hallar Nazirliyinin keçirdiyi Gənc Fasilitlər və Yanğın Söndürmə komandası üzrə, şəhət üzrə yerlənən məktəb olaraq bizim məktəbimiz seçilmişdir. Bizə etimad göstərmişlər. Biz də çalışacağıq ki, Fövqəladə Hallar Nazirliyi tərəfindən keçirilən bu yarışlarda fəal iştirak edək. Necə ki, həmişə fəallığımızla seçilmişik, bu ildə seçilək. Sağ olun, təşəkkür. Əsr vətəndaş, vətəni hər an qorumağa, vətənin seçilənməsi, firavan həyatı, bugünkü və xoşbəxt gələcəyi üçün canından keçməyə belə hazır olmalıdır. Çünki əsr vətəndaş vətənini ürəkdən sevən, onların naminə yaşayıb yaradan və bütün ömrünü vətəninə həsr edən şəxslərdir. Bu səbəbdən məktəbdə təlim tərbiyənin təşkili, aparılan tədbirlər, tarixə nəzər salmaqla düşmənə nifrət, doğma Azərbaycanımıza isə sevgi və məhəbbət yaratmaq yolunda gələcəyin əsr vətəndaşları olacaq bugünkü şagirdlərdə yüksək vətənpərvərlik hisslərinin aşılanmasına xidmət edir. Hamınızı xoş gördük. Bugün bir xoş məqsədi mənam üçün toplaşmışıq. Sağ olsun, təhsil dairəsi də daim diqqət və qayğı göstərir bizlərə. Və bugün təhsil dairəsi nümayəndələri də həm metin mərkəzdən deməli, metodistləri Fəzai müəllim və Alim müəllimə iştirak edirlər. Onlara çox sağ olun ki, dəvətimizi yerə salmadılar. Bugün bizim yanımızdadırlar. Mən istəyərdim sözü Fəzai müəllimə verən və toplaşmamızdan məqsəd deyim ki, bugün biz bu məqsədin yaşamış kişi bizim məktəbin şagirdi Ağaya Bellin həm ölkəmizi, şəhərimizi beynəlxalq miqyasda, beynəlxalq arenada ləyaqətlə təmsil etmiş və Avropa çempionatında ikinci yerə layiq görmüşdür, İstanbul İmanlı özü. Və ona görə evinə biz savol edirik, təşəkkür edirik və Fəzai müəllimə də sözü var, Fəzai müəllim sözünü deyilsin, sonra yenə davam edirik. Deməli, bu Gəncə Şəhər Təhsil İdarəsinin tədbirlər planına uyğun olaraq ümumiyyətcə biz dərsin ilk əvvəlində Gəncə Şəhərində, Gəncə Şəhərinin Təhsil İdarəsinin əsasnamə tərtib etmişdik 8 idman növündən. 8 idman növündən 14 sayı orta məktəb daimi fəallığını irəli sürür. Deməli, Şahinlər Cəsurlar yarışında həmişə birinci yeri əldə etdiyi üçün biz bugün də Avropa çempionatında birinci yeri, ikinci yeri tutmuş Elvin Ağayevə öz təşəkkürümüzü bildirir ki, gözəl maliyyəti əldə edib və sizin Elvin müəllim 14 sayılı məktəb həmişə onda xidmətlər gətirəcək, biz də sevinəcəyik. Bir daha təşəkkür edirik. Çox sağ olun. Minnətdarım. Söz olanlar qursun. Zanfaq müəllim. Zanfaq müəllim ki, Rahmat söz var. Mən baxdım zanfaya. Biz kiçizlik də olsa hədiyənin böyük kiçi olmaz. Mən evim. Zəhmət olmasa haqqlar olmaz. Elbənə biz fərqli fərmanlarla.
deyəndə deyir ki, ciddi yorulmaz, ağzınızı soq hesab edər. İnşallah biz gözləyirik ki, sən dünya çempionatında uğurlu yer Məktəbimizdə hərbi vətənpərvərliklə bağlı daim müntəzəm olaraq şagirdlərlə iş aparılır. Bu həm dərs saatlarında, həm də dərsin kənar vaxtlarında xüsus olaraq müəllimlər tərəfindən şagirdlərlə iş olur. Ümumi liderin əsasını qoyduğu dövlətimizdə bu gün də Ulundərin siyasətini layiqincə davam etdirən İlham Əliyevin siyasətini məktəbimizin kollektivi dəstəkləyir və biz daim bu yolda hər cür işə hazırıq və inanırıq ki, bir gün işğal olunmuş Qarabağ bizim Ali Baş komandanımız İlham Əliyevin rəhbəri altında erməni işğalının azad olunacaq. Və bu sahədə biz bugünkü şagirdlərimizi, gələcəyin gənclərini elə bir vətənpərvər ruhda böyütməliyik ki, onlar gələcəkdə bunu başa düşsünlər ki, ermənilər işğalçıdır. Azərbaycan xalqına qarşı onların tarix boyunca etdikləri işgəncələrin mütləq qisasını bir gün biz almalıyıq. Və biz bu işi necə həyata keçiririk? Bu sahədə onu qeyd edə bilərəm ki, həm məktəb prosesini keçirilən cəsurlar hərbi liman yarışlarında, həm şahinlərdə məktəbimiz fərqlənmişdir. Şəhər üzrə ikinci, üçüncü yerə layiq görülmüşdür. Və həmçinin yaxın vaxtlarda məktəbimiz Gəncə şəhərini regional turnirdə Fövqəldə Hallar Nazirinin keçirdiyi yarışmalı təmsil edəcəkdir. Bundan başqa, yaxın günlərdə məktəbimiz üçün çox xoş bir hadisə olmuşdur ki, məktəbimizin şagirdi Ağayev Elvin Avropa çempionatında sambo idmanı üzrə ölkəmizi ləyaqətlə təmsil etmiş və orada ikinci yerə layiq görülmüşdür, ikinci yer tutmuşdur. Və biz fəxr edirik ki, belə şagirdlərimiz var və onlar Azərbaycan bayrağını dünya miqyasında, Avropa arenasında bayrağımızı qaldırırlar, himnimizi səsləndirirlər. Və inanıram ki, bizim məktəbin şagirdləri və həm də müəllim heyəti, pedagoji heyət bundan sonra da bu işi layiqincə davam etdirəcəkdir. Və onu da qeyd etmək istəyirəm ki, məktəbimizin hər bir rəhbəri Qarabağ müharibəsi iştirakçısıdır və müntəzəm olaraq biz hərbi rəhbərimiz Canbulat müəllimlə şagirdlərlə müəyyən söhbətlər aparır, görüşlər aparır, onlara müharibənin necə olması haqqında, orada hansı sətiklər olması haqqında, hər bir azərbaycanlı kişinin öz vətəni qarşısında hansı borcun olmağı haqqında müntəzəm söhbətlər aparır və bu da şagirdlərdə öz müsbət təsirini göstərir. Gəncə şəhərində fəaliyyət göstərən 11 sayılı tam orta məktəbdə gənclərin çağırışa qədərki hazırlıq fənnini tədris edən keçmiş döyüş komandiri Ramiz Şirinov bugün gənclərimizin hərbi bilgilərə daha dərindən yiyələnməsi, gələcək əsgərlərimiz olacaq, bugünkü şagirdlərdə hərbi vətənpərvərlik hisslərinin aşılanmasına çalışır. Məktəbdə cəsurlar və şahin hərbi idman oyunlarında iştirak etmək istəyən şagirdlərin sayı çoxluq təşkil edir. Bu çoxluq məktəbin müəllimlərinin şagirdlərə verdiyi təlim tərbiyənin səviyyəsinin göstəricisidir. Eyni zamanda fiziki hazırlıq müəllimlərinin bu işdə öz payı vardır. Onlar şagirdlərin sağlamlığının və fiziki inkişafının möhkəmləndirilməsi qarşısına qalırlar. Məktəbin fiziki tərbiyə üzrə rəhbəri və müəllimi Arif Səfərov yenilikləri öz işinə tətbiq edən, şəhər və respublika miqyasında keçirilən yarışlarda yaxşı nailiyyətlər qazanan qabaqcıl müəllimlərdəndir. O, öz nizam intizamı ilə kollektivdə dərin hörmət qazanmışdır. Məktəbin kollektivi əldə olunan nailiyyətlərin daha da artırılması, hərtərəfli şəkildə inkişaf etdirilməsi üçün bütün imkanlardan istifadə edir. Məktəbimizin tarix müəllimləri tədris olunan mövzular içərisində şagirdlərin milli vətənpərvərlik ruhunun hisslərini formalaşdırılması üçün əllərindən gələni edirlər. Aşağı sinflərdə tədris olunan tarix dərslərində Azərbaycan ərazisində yaranmış qədim dövlətlər və bu dövlətlərin formalaşmasında mühüm rol oynamış tarixi şəxsiyyətlər haqqında
şagirdlərə dərin məlumatlar verdik və həmin məlumatların verilməsində həmçinin Azərbaycanın köhlüyü, ərazi köhlüyü uğrunda mübarizə aparan milli qəhrəmanlarımızın, haqqı şəxsiyyətlərimizin həyat yolu haqqında şagirdlərə müəllimlər dərin məlumat verir və bu istiqamətdə şagirdlərin vətənpərvərlik hissinə formalaşmasında mühüm rol oynayırlar. Biz həmçinin tarix dərslərində Azərbaycanın bütövlüyü, suverenliyi, istiqlaliyyəti uğrunda öz həyatlarını qurban vermiş milli qəhrəmanlar haqqında da şagirdlərlə geniş söhbətlər aparırıq və bu söhbətlər çalışırıq ki, şagirdlərdə milli vətənpərvərlik hissinə formalaşmasına müsbət təsir etsin. Həmin mövzularla bağlı şagirdlər üçün ekskursiyalar təşkil edilir və şəhərimizin muzeylərinə tarixi qəhrəmanların abidələri önünə şagirdləri ekskursiyalar təşkil edirik və bu ekskursiyalarda şagirdlərin milli vətənpərvərlik hisslərinin formalaşmasında mühüm rol oynamasına çalışırıq. Həmçinin tarix dərslərində Heydər Əliyevin ulu öndərimizin Azərbaycan müstəqilliyi, dövlətçiliyi uğrunda apardığı xarici və daxili siyasətin məqamları açıqlanır və şagirdlərdə Heydər Əliyev kimi tarixi şəxsiyyətə görmə və Heydər Əliyev kimi bir tarixi şəxsiyyətin qoyduğu siyasi irsin davamçısı olmaq hissi formalaşdırılır və biz çalışırıq ki, şagirdlər Heydər Əliyev kimi dövlət xadimi, Azərbaycanın milli qəhrəmanları kimi milli qəhrəman və Azərbaycanın ərazi bütövlüyünü qoruyan layiqli əsgər, Azərbaycanın təhsilinin inkişafı üçün əlindən gələn bacarığı əsirgəməyən əsir müəllim kimi yetişdirilər. Yəni, ümumi götürəndə mövzularımız tarix dərslərində şagirdlərin milli vətənpərvərlik hissinin formalaşmasına böyük təsir edir. Gərgin zəhmət, işə məsuliyyətli yanaşma həmişə öz müsbət səmərəsini verir. Orta məktəblərdə təhsilin müasir tələblərə cavab verməsi üçün atılan hər bir məqsəd yönlü addım gələcək uğurlara doğru istiqamətlənir. Biz də öz növbəmizdə Gəncənin bu pedagoji kollektivlərinə səmərəli fəaliyyətdə və davamlı inkişafda yeni-yeni nailiyyətlər arzulayırıq.